Ana üsyan eləməsə, balasının dərdinə yanmasa, sizcə cəmiyyət qloballaşdıra bilərmi bu problemi? Demək ki, hər bir balanın dərdini çəkən ana olmalıdır. Ana pedofillik üstündən, övladının ölümünə, övladının zərər çəkməsinə üsyan etmirsə, örtüb gizlədirsə adət-ənənələrinə görə və yaxud da qızına heç nə olmayıb, psixoloji travma yaşayır, qızım səsin çıxmasın, adın hallanar, sən bugün hansısa pedofilin qurbanı olsan da heç kim görməyib, bilməyib deyib də həyatını davam elə deyirsə, heç kim bilməyəcək. Bilirsinizmi necədir? Heç kim bilməyə bilər. O uşağın uşaqlıq travması qalır və onun şüuraltısında bir nüans qalır. Mən artıq yararsızam. O hissi uzaq etmək istəyirsinizsə, pedofiliyi aşkara çıxardıb cəzasını vermək lazımdır. Örtbasdır eləyən valideynlər birbaşa olaraq pedofilliyin törədicisi olan o şəxs qədər günahkardır. Məsuliyyəti məhz bu cinayəti örtüb bastıran adət-ənənə deyil, adət-ənənə altında cəmiyyətə övladlarının səhvini belə gözəl təqdim edib, ana, ata övladının səhvinin də yanında olmalıdır, düzünün də.